Salamlayıram sizi Əmlak Bazarından dostlar. Bu günləri mən sizlərə 5 mərtəbəli binanın birinci mərtəbəsində yerləşən belə bir 3 otaqlı, kupçalı bir mənzil sizə çəkib təqdim edirəm. Evimiz belə koridor sistemidir, istipoldur, ümumi istipoldur. Daxil oluruq. Bu qonaq otağımızdır. Belə bir qonaq otağımızdır. Yəni podval deyil. Normal qaydada pəncərələri yadır. Hamısı var. Yəni gördüyünüz kimi. Bax belə bir pəncərələr var, işıqlı evdir. Bu isə bizim mətbəximizdir. Belə bir gözəl mətbəximizdir. Evin içində bütün əşyalar qalacaq. Kupçalıdır, 3 otaqlı bir mənzildir. Buradan eyvana çıxışdır. Gördüyünüz kimi kombi sistemidir. Belə bir mətbəx hissəsidir. Bütün əşyalar evdə qalacaq. Elektronikadan başqa. Bu isə bizim sanuzeldir. Belə bir sanuzel var. Üç otaqlı bir mənzil. İstipol. Bu isə yataq otağımızın biri. Bu isə yataq otağının ikincisi. Qiymət də çox gözəl, mükəmməldir. 64.500 manat startlı qiymətdir. Yiyəsinə pul lazım olduğu üçün təcili bu ev satılmalıdır. Birinci mərtəbəlidir. Yerdən birinci mərtəbə yerdəndir. Yerləşmə yeri Xırdalan şəhəri prospekt yola 50 metr məsafədə. Avtobus dayanacağına şəhərə gedən 135 nömrəli E2 marşrut 50 metr məsafəsində keçir. Sizlərin də belə bir evləri, mənzili varsa buyurun bizə müraciət edin. Tez bir zamanda alışında, satışında sizlərə köməklik göstərək. Əlaqə nömrəmiz profildə var. Buyurun zəng eləyin. Tez bir zamanda gəlin baxın bu ev sizin olsun. Yəni belə bir ev Xırdalan şəhərində tapmaq mümkün deyil qiymətə. Bizi izlədiyinizə görə çox sağ olun, təşəkkürlər.